Salam aleykum, hər vaxtınız xeyir olsun. Qəbələ rayonun Bum qəsəbəsi Qəmərvan yolun kənarında belə gözəl bir torpaq sahəsi satırıq. Hər tərəfdən dağla əhatə olunmuş gözəl bir məkanda yerləşir. Baxın, baxın, bəh, bəh, bəh. Qaz xətti, işıq xətti tam yanı ilə keçir, yəni içməli suyu, dağdan çəkilmiş içməli suyu ərazidə var. Belə gözəl bir məkandır, həm yaşamaq üçün, həm yəni ev tikmək üçün, həm biznes məqsədi ilə tam istifadə eləmək üçün tam əlverişli bir məkandır belə. Gözəl təbiətin qoynunda, dağın kənarında belə bir məkandır. Burada ərazi böyükdür. Aşağısı 5 sotuq, yuxarısı 15 sotuq ərazi satılır. İndi inşallah alıcı hardan istəyərsə oradan aldığı ərazini bölüb vermək mümkündür. Baxın, baxın. Hara fırlanırıq, hara baxırıq. Ətrafımız dağ. Belə gözəl mənzərə. Qəmərvan yolundan 150 metr içəridə yerləşir. Səliqəli yolu da var. Rayon mərkəzi ilə, qəbələnin mərkəzi ilə 8 kilometr məsafədə yerləşir bu məkan. Yəni torpaq sahəsindən çıxdım. 100-150 metriyət asfalta çıxırıq Qəmərvan yoluna. Oradan da Allahın izni ilə ən geci 10 dəqiqəyə rayon mərkəzindəyik. Yoludur. Qəmərvan yoluna çox yaxın bir məsafədə, 150 metr məsafədə yerləşir. Torpaq sahəsindən 150 metr qət elədik, gəlib çıxırıq Qəmərvan yolu. Bura Bum ərazisidir. Yuxarı Qəmərvan yoludur, aşağı gedir Bum qəsəbəsinin mərkəzinə. Belə bir yerdir, tam münasib bir qiymətə qoyulub, maraqlananlar inşallah əlaqə saxlaya bilər.